Elçin Kazimov, Yadigar Sadıkova, qanunsuz iş verdi. Raşid Hüseynov. Represiyalara Müqavimət Mərkəzi Magnitski siyasının Azərbaycan versiyasını tərtib edib. Siyahıya ilk olaraq siyasi məhbuslarla bağlı hökm çıxaran 6 hakimin adı daxil edilib. Hüquq müdafiəçisi Leyla Yunus bu təşəbbüsün ilk dəfə 11 iyunda Vaşinqtonda Helsinki Komissiyasının iclasında səsləndirildiyini bildirib. O deyib ki, Avropa Komissiyasının prezidenti José Manuel Barroso da Azərbaycanda Magnitski siyasının hazırlanması təklifini dəstəkləyib. Azərbaycan üçün bu Magnitski siyahı çox faydalı olardı. Ondan ötəri ki, biz hamımız yaxşı başa düşürük ki, İlham Aliyev'i heç kim imkan verməyəcək ki, sən gəl Fransa gəl. Bu mümkün iş deyil. Və İlham Aliyev bu həftənin 3-cü günü İyunun 25-də Strasburg'da çıxış eləyəcək və əlbəttə biz hamımız bilirik, deyəcək ki, Azərbaycanda siyasi məhbus yoxdur, Azərbaycanda müstəqil məhkəmə sistemi var və siz bizim işimizə qarışmayın. Bu təbiidir. Ancaq ayrı məmurlar, hansı ki qanunu pozurlar, onların qadağa qoymaq olar. Hüquq müdafiəçisi deyib ki, növbəti mərhələdə siyasi məhbuslarla bağlı işləri aparan prokurorluq, Daxili İşlər Nazirliyi və MTN işçilərinin adları da Magnitski siyasına salınacaq. Leyla Yunus bildirib ki, Amerikalı senator Benjamin Cardin 28 iyunda Bakıya gəlir. O, senatorla görüşdə də bu məsələni müzakirə edəcəyini bildirib. Bizə hücuma keçdiniz, qanunsuz. İndi mən hücuma keçirəm. Leyla xanım, üzr istəyirəm. Və axıra kimi mən hücuma keçəcəyim, sizin kimi yox. O cür hocuma keçəcəyim ki, sizin adınız elə qara dəftərə düşəcək, ay prokuratura işçiləri, elə qara dəftərə düşəcək ki, siz ömürlük bunu yaddan çıxartmayacaqsınız. Mən bunu söz verirəm. Və bax, bu qanunsuz cavan oğlanların, dostlarımızın hansı ki indi qazamatda otururlar. Bax, bunların adı sizin adlarınızla bir yerdə bütün dünyada çap olunacaq. 2012-ci ilin dekabrında ABŞ insan hüquqlarının və qanun aliliyinin pozulmasına görə məsuliyyət daşıyan şəxslərə qarşı Magnitski aktı qəbul edib. Siyahıya adı düşmüş şəxslərə ABŞ-a səfər etmək qadağan edilir. Onlara fərdi, maliyyə sanksiyaları da tətbiq edilə bilər.